Salam, xoş gördük əziz izləyicilər. Yenidən mən sizinləyəm. Həkim, psixoterapevt Elnar Rəhimov Tambovski. Bugün sonuncu qəribə şəxsiyyət pozuntusu haqqında danışacağım. Hansı ki, insanları demək olar ki, ən çox maraqlandıran şəxsiyyət pozuntularından biridir. Bu, paranoid şəxsiyyət pozuntusudur. Amma burada başlamamışdan öncə, paranoid sözünü bir balaca açıqlığa yenidən qovuşdurmaq istəyirəm. Bəzi psixiatrik xəstəliklərdə, məsələn, şizofreniya, ondan sonra Alzheimer və bu kimi başqa xəstəliklərdə paranoya halları olur. Bu, artıq psixozun bir əlaməti olaraq ortaya çıxır. Onunla bunun arasında fərq var. Paranoya hallarında insan dəqiq əmindir ki, kimsə onu təqib eləyir, kimsə onun ünvanına sözlər danışır. Onu hətta halüsinasiya şəklində qulaqlarında belə işidir. O insanın halüsinasiyasını görə bilir. Amma paranoid şəxsiyyət pozuntusunda isə cümlə belə başlayır. Mənə elə gəlir ki, bu belədir. Mənə elə gəlir ki, filan kəs filan şey eləyir. Mənə elə gəlir ki, filan kəs mənim haqqımda arxamca filan işləri çevirir. Yəni, bununla onun arasında təbii ki, fərq var. İndi başlayalım. Yenidən başlamamışdan öncə yenə kriteriyalarımıza baxırıq. Təbii ki, davamlı olmalıdır. Yəni, uşaq vaxtından olmaq üzrə ən azı yeniyetməlik dövründə müşahidə olmalıdır ta indiyənə kimi. Totallıq olmalıdır. Yəni, bütün kimliklərində, həyatın bütün sferalarında istər dost, istər kollega, istər iş, istər idman, bütün kimliklərdə eyni xarakteri nümayiş elətdirir. Yəni, həyatının tamamilə əsasını bu təşkil edir. Bir də təbii ki, sosial dezadaptasiyadır. Bunun vasitəsilə həm əsasən də özünü çətinliyə salır. Özü bir yerdə işləyərkən sosiuma, cəmiyyətə uyum sağlaya bilmir. İndi baxırıq simptomlara. Təbii ki, bu simptomlar yenidən düşüncə, emosiya və davranış bazındadırlar və 7-dirlər. Qeyd elədiyim kimi, digər şəxsiyyət pozuntularında olduğu kimi ən azı 4 simptom olmalı və bu 3 totallıq, davamlılıq, sosial dezadaptasiya kriteriyalarını qarşılamalıdır ki, ona bu diaqnozu qoyaq ki, bu paranoid şəxsiyyət pozuntusudur. İndi başlayırıq. İlk öncə, düşüncələr paranoid şəxsiyyət pozuntusundan nə ilə xarakteriz olunur? Əsasən nədir? Bunlarda başqalarının niyyətlərinə dair şübhəli düşüncələr var. Təbii ki, niyyət deyəndə, yəni düşünmür ki, niyyətlər yaxşıdır. Başqalarının pis niyyətlərinə dair, yəni pis niyyəti olmasına dair. Yəni, hər zaman bu adamlar düşünür ki, başqaları onun arxasınca işlər çevirir, başqaları onun arxasınca məkirli niyyətləri var. Hər zaman belə düşünürlər. Sonra, başqalarının sadiqliyinə dair, məsəl üçün, dostlar, yaxınlar, şübhəcili düşüncələr var. Yəni, bu adam hər zaman eyni bir adamı sorğuluyor ki, bu sadiqdir, yoxsa sadiq deyil. Sadiqdir, yoxsa bu sadiq deyil. Kiçik bir səhvini gördü, o saat belə bir nəticəyə gəlməyə başlayır ki, artıq bu mənə xəyanət edir. Yəni, xəyanət qorxusu ilə bu adamlar daim nə edirlər, yaşayırlar. Və təbii ki, emosiya olaraq əsasən tez küsəyəndirlər. Yəni, inciyib kənara çəkiləndirlər, onların ehtiyatlı olmaq lazımdır və yaddaşları pis yaddaşlılıq. Rusların belə bir sözü var, zlopamitnis, pis yaddaşlılıq mövcuddur. Yəni, ona qarşı edilən, elə bil ki, pis bir hərəkəti, lap çox böyük əhəmiyyəti olmasa da heç vaxt unutmurlar və fürsət düşdüksən onun intiqamını almağa çalışılır. Və təbii ki, hər şeyə şübhə ilə yanaşdığına görə agressivlik duyğusu, yəni, hansı ki, qəzəbin daha necə deyilər, xronik halına alınmış forması bunlar üçün nədir? Xarakterikdir. Yəni, bu insanlar daimi qorxu içərisində yaşayırlar ki, bu insanlara kimsə mənəvi, maddi zərər vuracaq və yaxud da həyatını nəyəcək, təhdid edəcək. Hətta danışıq tərzlərindən ümumiyyətlə biz fikir versək, görərik ki, məsələn, bu insana bir neytral bir söz deyirsən, amma halbuki əslində durumla elə çox əlaqəsi yox deyə belə xüsusi bir emosiya oyatmır insanda. Və yaxud da xoş bir düşüncə deyirsən, bu adam onu o saat nə edir? Pis qəbul edir. Xüsusilə komplimenti. Məsələn, deyirsən ki, çox gözəl geyinmişsiniz siz bu günlər. Deyirsən, hər qadına hansısa bir kişi gedir ki, sən mənə ələ salırsan. Yəni, o saat onu artıq öz ünvanına və elə bir ki, ünvanlanmış təhqir kimi görməyə başlayır.
Elə buna görə də belə insanlarda adətən nədir? Xüsusilə bu çox önəmlidir. Yumor hissi yoxdur. Yəni zarafatı sevmirlər. O el arasında biz adamlar rast gəlir. Yəni aşırı dərəcədə zarafatı sevməyən adamlardır. Yəni ümumiyyətlə zarafatı qəbul edən adamlar deyir. Deyirsən ki, məsəl üçün ona, "Aa, bir az kökəlmişəm, toppuş olmuşam. Aa, yenə qal, sən indi məni necə deyirlər? İndi pili, yağlı bir adam hesab edirsən. Bu nə tərbiyəsizlikdir belə? Tərbiyəsiz." Yəni o saat başlayırlar nə eləməyə, təhqir eləməyə, ittiham eləməyə. Amma məsələ burasındadır ki, bunlarda sarkazm vardır. Sarkazm nə deməkdir? Ədəbiyyatda buna öldürücü, məhvedici gülüş deyirlər. Yəni özləri isə yeri gələndə başqalarının ünvanına söz atmağı, zarafat eləməyi xoşlayırlar. Amma söhbət əgər öz ünvanına gəldikdə artıq nə edirlər? Aləmi bir-birinə vururlar. Təbii ki, bütün bunların fonunda, davranış baxımından bu insanlar konfliktə meyillidirlər aşırı şəkildə. Daimi nə edirlər? Keçmişdə baş verən məsələləri müzakirəyə qoyurlar. Ki, filan adam vaxtı ilə mənim qızılımı uğradı, filan adam vaxtı ilə mənə filan hərəkət elədi. Üstündən 50 il keçsə də, üstündən 70 il keçsə də, eyni köynə söhbətləri dönürlər, bir də təkrarlayırlar. Yəni, iş mühitində bu insanlarla yola getmək qeyri-mümkündür demək olar ki. Yəni, hər zaman səni yoxlayacaq, hər zaman sənin dediyi və şübhə yanaşacaq, hər zaman belə bir emosiya var, yəni, buna Azərbaycan dilində mən bunun dəqiq tərcüməsini bilmirəm. Buna nifrət kimi tərcümə olur, amma tam olaraq o şəkildə buna prezreniya deyirlər. Daimi bax belə bu şəkildə ona bir söz deyirsən ki, mən məsələn yüksək balla universitetə qəbul olmuşam da qayıdır belə. Yəni sən ola bilər. Bu formada. Yəni hər dediyin şey onlar üçün yəni belə deyək də neqativ bir feedbackdir. Yəni hər zaman bir şübhə içində olma halları vardır yəni. Təbii ki, bu insanlara yardım təklif eləsək biz, deyir ki, onlar çantamızı daşıyın, bir xanımdır məsəl üçün. O saat bu yardım təklifini neqativə yozurlar. Yəni, deyirlər ki, bəyən mən çolağam ki, bəyən mən bacarıqsızam ki, bəyən mən qocalıb əldən düşmüşəm ki, sən mənə yardım edirsən. Ayıb deyilsən, hə? Məsələn, biz elə bir yaşlı insanlara bəzən ictimai nəqliyyatlarda rastlaşırıq. Hə, bir dənə yer verməyə çalışırıq, o saat bunu təhqir kimi qəbul edirlər. Məsələn, lap yaşlı insan deyə görürsən, artıq 80-90-a yaxın yaşı var, əlində 2 dənə ağır yük. Onu kömək eləmək istəyirsən, vermir o yüklərsən. Deyirəsən, bunları alıb qaçmaq istəyirsən, deməli. Daimi, yəni, insanları nədir? Bu oğurluqda, qeyri-adekvat davranışında, loyal olmamaqda. Yəni, gələcək, əgər deyir ki, indi xəyanət eləmirsənsə, gələcəkdə edə bilərsən. Yəni, səndən hər şey gözləmək olar. Yəni, bu formada düşüncə tərzində malikdirlər. Təbii ki, elə bunun fonunda da bu insanlar, bu xüsusi qeyd eləmək istəyirəm, altını çizək-çizək, gizlilikləri vardır. Gizlilik nə ilə bağlantılıdır? Məsələn, indiki dövrdə biz sosial şəbəkələr istifadə edirik. Ya ümumiyyətlə sosial şəbəkələr yoxdur bunların? Nə WhatsApp, nə Facebook, nə Instagram, heç biri. Ya da sosial şəbəkələrdə maksimum dərəcədə elə bil ki, bu gizliliyin nə qədər ki maksimum elementləri var, onlardan istifadə edilir. Hər zaman ona görə o qorxu var ki, kimsə onun nəyinisə üzə çıxardan ona xəyanət edər, ona zərər verir. Hə, gəlirik ən önəmli sonuncu simptoma, bu da çox önəmli simptomdur. Aşırı qısqanc davranışlar. Yəni, belə insanlar aşırı qısqancdırlar. Elə bil ki, evlilik bazında, yəni bu insanlar demək olar ki, insanların həyatını çürüdürlər. Yəni, belə insanlar çəkilməz bir hala gəlir. Məsələn, bunun ən ağır forması Otello sindromu deyilən bir şey var. Məsəl üçün, İngiltərədə adlar düz dəqiq yadımda deyil. Bir xanım var idi, kök haradasa, deyək ki, təxmini 80-90 kilo elə bir çəkilərində. Onda bir sevgilisi vardı, hardasa o da olardı 60-70 kilo arasında. O dərəcədə qısqancı idi ki, evə yalan dedektoru almışdı və onun kursuna getmişdi. Hər dəfə yoldaşı evə gələndə onu yalan dedektorundan keçirdir, görür ki, buyun bu hard olubdu. Görür ki, düz deyib, yoxsa düz deməyibdi. Yəni, aşırı qısqanc duyğuları bəzən nədir? Bu, hətta gəlib, necə deyilər, ölümlərə də səbəb ola bilir.
Məsələn, bu insanlar, məsələn, deyək ki, bir kişi, məsələn, o qədər çox güclü qısqanc ola bilər ki, adi bir şübhəyə görə yollaşdırıla bilər, məsələn. Yəni, sözsüz ki, nə bilim, bu paranoid şəxsiyyət pozuntusu yaşayırsa, yəni, əsasən bunun ardını dönə-dönə vurgulamaq lazımdır. Yəni, bu insanlar el arasında, məsələn, bu insanlar çürüşçü insanlar da deyilir. Yəni, hər bir xırda detallara girirlər, onu elə bil ki, mənasız şəkildə müzakirə edirlər. Hə, sən filan şeyi niyə aldın? Bu şey sənə nəyə lazımdır? Bu şey gələcəkdə nə yiyəcəksən? Vaxşı, bu ümumiyyətlə nə deməkdir? Və ilaxır və s. Deməli, bugünlük paranoid şəxsiyyət pozuntusu haqqında bu qədər. Gələn dəfədən artıq digər hissələrdə biz destruktiv şəxsiyyət pozuntularını müzakirə eləyəcək. Hansı ki, onlar qat-qat cəmiyyət üçün təhlükəlidir, kriminaldırlar. Yəni, insanların həyatı üçün tamamilə tiran xarakteri daşıyırlar. Məni izləməyə davam edin. Gələn görüşlərə dək.